Bu dəqiqələrdə aldığımız ən son məlumatı diqqətinizə çatdırıram. Azərbaycan Prezidentinin administrasiyası və Ermənistan Baş nazirinin aparatı birgə açıqlama yayıb. Açıqlamada deyilir: "Azərbaycan və Ermənistan regionda çoxdan gözlənilən sülhün əldə olunması üçün tarixi fürsətin yarandığı fikrini bölüşür. İki ölkə münasibətləri normallaşdırmaq, suverenliyi və Ərazi bütövlüyü prinsiplərinə hörmət əsasında sülh sazişinə nail olmaq niyyətini bir daha təsdiq edir. Azərbaycan prezidentinin administrasiyası və Ermənistan baş nazirinin aparatı arasında aparılan danışıqların nəticəsində iki ölkə arasında etimat quruculuğu istiqamətində ciddi addımların atılmasına dair razılıq əldə olunub. Humanizm dəyərlərini rəhbər tutaraq və xoşməramlı addım olaraq Azərbaycan 32 erməni hərbiçinə azad eləyir. Həmçinin Geydən Maliyə Kermanstan öz növbəsində humanizm dəyərlərini rəhbər tutaraq və xoşməramlı addım olaraq iki Azərbaycanın hərbiçinə azad edir. Xoş niyyətin təzahürü olaraq Ermənistan BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tərəf dövlətlərin 29-cu konfransına ev sahibliyinə öz namizədliyini geri götürərək Azərbaycanın namizədliyini dəstəkləyir. Azərbaycan və Ermənistan ümid eləyirlər ki, Şərqi Avropa qrupuna daxil olan Digər ölkələr də Azərbaycanın namizədliyini dəstəkləyəcək. Xoşniyyətin təzahürü olaraq Azərbaycan Ermənistanın Şərqi Avropa qrupundan BMT-nin İqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tərəf dövlətlərin 29-cu konfransının büro üzvlüyünə namizədliyini dəstəkləyir. Azərbaycan və Ermənistan yaxın gələcəkdə əlavə etimad quruculuğu tədbirlərinin həyata keçirilməsi üçün müzakirələri davam etdirəcəklər və beynəlxalq ictimaiyyəti İki ölkənin qarşılıqlı etimadın yaradılmasına töhfə verəcək, bütün cənubi Qafqaz regionuna müsbət təsir göstərəcək səylərini dəstəkləməyə çağırırlar deyə açıqlamada bildirilir.